Və onlar həmahəngdilər. Ayrı təsəvvür eləmək mümkün deyil. Tarix demişkən, Milli Azərbaycan Tarixi Muzeyi Azərbaycan tarixinin bütün dövrlərinə aid maddi və mənəvi mədəniyyət abidələrinin toplanması, öyrənilməsi, nümayişi və təbliği ilə məşğul olan elmi tədqiqat və mədəni marif müəssisəsidir. Və qeyd eləyək ki, Milli Azərbaycan Tarixi Muzeyi özünün 100 illik yubileyinə hazırlaşır, hörmətli izləyicilərimiz. Azərbaycan Milli Elmlər Akademiyasının Milli Azərbaycan Tarixi Muzeyinin direktoru, akademik, bizim dəyərli ziyalımız Nailə Vəlixanlı efirimizdədir. Nailə xanım, sizi ürəkdən salamlayırıq. Sabahınız xeyir olsun. Çox sağ olun. Hoş gəlmişsiniz bizim yeni günümüzə, İctimai Televiziyaya. Necəsiz, əhvalınız necədir? Şükür olsun, çox sağ olun. Təşəkkür edirik. Həmişə yaxşı olasınız. Yeni gününüz uğurlu olsun. Ayrıca minnətdarlığımız efirimizə gəldiyiniz üçün təşəkkürümüzü bildiririk. Və qeyd edək ki, 2020-ci ildə Milli Azərbaycan Tarixi Muzeyi özünün 100 illik yubileyini qeyd edəcək. Və bu günlərdə bir toplantı keçirildi, iclas oldu, bu məsələlər müzakirə olundu. Zəhmət olmasa, Nailə xanım, bizimlə bölüşün. Bilirsiniz, doğrudan da bu çox böyük bir hadisədir. Bəli. 100 il, biz onu hətta möhtəşəm 100 il adlandırırıq. Çünki doğrudan da bu həm tariximiz üçün, həm ümumiyyətlə dövlətçiliyimizin tarixi üçün, xalqın tarixi üçün çox mühüm bir məqamdır. Və bu 100 illiyi, yəni muzeyin yaradılmasının, bir muzey kimi fəaliyyətə başlamasının 100 illiyini qeyd etmək və onu layiqincə qeyd etmək bizim hamımızın borcumuzdur. Xüsusilə tarixçilərin, muzey işçilərinin və ümumiyyətlə mənə elə gəlir ki, bütün Azərbaycanın, Azərbaycan xalqının bax bu yubileyi qeyd etmək və layiqincə qeyd etmək, bu çox vacib bir məsələdir. Və biz əlbəttə, biz indi bəlkə də deyərlər ki, hələ indi 17-ci ildir, yəni siz hələ nə var hazırlaşırsınız, amma bu elə bir hadisədir ki, bu tarix muzeyindən gedir və bu söhbət həmçinin bu tarix muzeyinin belə təqdim olunmasından gedir, xalqımızın sərvətinin, irsinin təqdim olunmasından gedir, öyrənilməsindən gedir və buna görə də əlbəttə biz bunu mütləq Azərbaycan xalqının, dövlətinin adına layiq qeyd etməliyik. Və biz bu haqda fikirləşirik, hətta bu işə artıq dediyiniz kimi startda götürmüşük, yəni biz bu məsələləri fikirləşirik. Əlbəttə bizim, necə deyərlər, çox böyük arzularımız var, çox böyük planlarımız var. Bu planları həyata keçirmək lazımdır. Çünki tarix muzeyi, ümumiyyətlə bildiyiniz kimi, ümumiyyətlə tarix profilli muzeylər, elə muzeylərdir ki, bunlar xalqın tarixini güzgü kimi özündə əks etdirən bir ocaqdır, mədəniyyət ocağıdır. Lakin bizim muzeyimiz təkcə mədəniyyət ocağı deyir, həm də ki, elm ocağıdır. Və burada təkcə bu şeylər, bu əşyalar, eksponatlar yalnız mən deməzdim ki, elə belə fondlarda boş-boşuna yatıb qalır, yaxud ekspozisiyada nümayiş olunur. Bunlar həmçinin öyrənilir, tədqiq olunur. Və bizim də əsas vəzifəmiz, yəni ümumiyyətlə muzeyin, bəlkə mən deyərdim ki, iki əsas vəzifəsi var. Bir əsas vəzifəsi odur ki, deməli, tarixi, ümumiyyətlə keçmişi unutmamaq. Bəli. Bax, bu çox vacibdir. Bəli. Və bugünü yaddan çıxarmamaq. Yəni, biz bugünü də yaddan çıxarmamalıyıq. Bugünkü hadisələri, bugünkü olanları yaddan çıxartmamalıyıq. Və bunu biz mütləq gələcək nəsillərə çatdırmalıyıq. Ən yeni tariximizdir. Bəs belə, bu mümkün deyil. Əgər biz bunu qorumasaq və gələcək nəsillərə özümüzün sərvətimizi, mədəniyyətimizi, incəsənətimizi, tariximizi, olduqları əgər çatdırmasaq, onda bu nə muzeydir? Və ona görə də əlbəttə muzey bilirsiniz, 100 ildir bu muzey, 100 ilə yaxındır ki, bu muzey fəaliyyət göstərir. Mən deyərdim ki, özdə biz indi əlbəttə bu muzeyin tarixi haqqında danışanda, onun yubileyini qeyd edəndə mütləq biz muzeyin tarixini yada salırıq. Bəli. Yəni, bu vaxta qədər, yəni birinci, bilirik ki, 1920-ci ildə təsəvvür eləyin ki, iyunun 15-də muzeyin o haqqında, muzeyin yaranması haqqında Xalq Maarif Komissarlığı o dövrdə bilirsiniz təzə İctimai Şura Cümhuriyyəti qurulmuşdu və o Şura Cümhuriyyətinin ilk mən deyərdim ki, qərarlarından, sərəmcamlarından biri muzeyin yaradılması oldu. Və özə birdən-birə bu muzey yaradılmadı. Bugünkü səviyyəyə gəlib çıxması üçün görürsünüz ki, əsrə bərabər bir yol keçdi bu. Və təsəvvür eləyin ki, əgər 20-ci ilin əvvəlində yaradılan muzey ancaq təsəvvür eləyin ki, bunun adı nə idi? Doğma diyarın tədris muzeyi.
Yəni, nəydən ötürü yaradılmışdı? Bu vaxtacan Azərbaycanda muzey demək olar ki, yox idi. Və bu muzeyi yaratmaqdan ötürü, sözsüz ki, belə bir muzeyi yaratmaq üçün bir nəsə lazım idi. Və insanlar da hələ öz tarixindən sən deyən 20-ci ildə, yəni xəbərdar deyildilər. Və insanları marifləndirmək lazım idi. Tarixi öyrətmək, tarixi bilikləri öyrətmək, mədəniyyətinin nə olduğunu, ümumiyyətlə bu xalqın həyatını onlara öyrətmək lazım idi, xüsusilə uşaqlara. Və ona görə də bunun adı tədris muzeyi oldu. Və sonra siz bilirsiniz ki, belə bir, ümumiyyətlə bu dövlət səviyyəsində yaradılan ilk muzeydir. Və bundan əvvəl bir təşəbbüs olmuşdu Cümhuriyyət, Azərbaycan Cümhuriyyətinin dövründə. Bir təşəbbüs oldu muzey yaratmağa. Bunun adını İstiqlal qoydular. Təsəvvür eləyin ki, 19-cu ilin dekabrının 7-sində parlamentin bir illiyi yubileyi münasibəti ilə, daha doğrusu il dönümü münasibəti ilə bu muzeyi açmaq istədilər. Ancaq təsəvvür eləyin, dekabrda açmaq istədilər və mayda, apreldə artıq Cümhuriyyət çöktü, süqut etdi. Bəli. Və muzey olmadı. Və ona görə də bu muzeyin hətta ilk dövrdə adına, bu yeni yaranmış muzeyin adına qoydular, deməli, tədris muzeyi və istiqlal. Ancaq oktyabrın 25-də, elə həmin ilin oktyabrın 25-də muzeyin adını dəyişdirdilər və qoydular Azərbaycan İctimai Şura Cümhuriyyətinin, yəni Azərbaycan SSR-nin tarix, muzeyi, dövlət muzeyi. Yəni burada tarix yox idi. Və çox, siz bilirsiniz ki, 20-ci illər qarışıq bir dövr idi, elə bir dövr idi ki, burada bu vaxtlar, yəni biz hələ belə özümüzün nə tariximizi fərli başlı mənimsəmişdik, nə də ki, özümüzün yerimizi bilmirdik ki, yerimiz nədir bizim bu cəmiyyətdə, bu dövlətdə, yerimiz. Və ona görə də tarix muzeyi başladı. Məhz belə bir tariximizin təbliğinə, bilirsiniz o vaxtlar Azərbaycan tarixi tədqiq tədəbbür cəmiyyəti yarandı, yəni bu bizim muzeyə də 23-cü ildə çox yaxşı bir çox belə deyim isə qeyrətli bir oğul rəhbərlik edirdi, Davud Şərifli, o arxeoloji ekspedisiyalar, etnografik ekspedisiyalar, lakin 28-ci il gəldi, çatdı və artıq ölkədə o repressiyaların elə bilginən ki, o siyasi repressiyaların başlanğıcı, onu çıxartdılar yerinə erməni millətindən olan bir müdür qoydular və muzeyin çökmə dövrü bax o vaxtdan başladı. Dəyinki, harada bilirsiniz, belə elə bir dövr idi ki, artıq sosializm ideyalarını təbliğ eləmək lazım idi. Tarixin o marksist dərkini bir növ marifləndirmə yolu ilə insanlara başa salmaq lazım idi. Ona görə də 36-cı ildə qərar çıxarılır və bu muzey olur Azərbaycan Tarixi Muzeyi. Və o vaxtdan da bu ad bizim üstümüzdədir. Və biz bunu və o vaxtdan da bu adlı muzey, deməli, o vaxt hələ Ali Elmlər Akademiyasının, deməli, hələ bir hissəsi idi Rusiya Elmlər Akademiyasının. Ancaq 45-ci ildən artıq biz Elmlər Akademiyasının nəzdindəyik və ona görə də bizim yalnız marifləndirmə kimi elm ocağı deyil, həmçinin də mədəniyyət ocağıdır. Yəni, bu, biz belə, bax, bu muzeyin bütün həyat yolu çox belə gərgin, uzun və bir həyat yolu olur və bu həyat yolunu biz mütləq yüzillikdə, bax, bunu biz nümayiş eləməliyik, işıqlandırmalıyıq. Bir məsələmiz də çox vacib məsələlərdir ki, bax, bizim, bax, çoxdur bizim. 300 mindən artıq bizim eksponatımız var. Bəs bu eksponatları biz necə təqdim eləyək, nə təhr eləyək? Və ona görə də bizim elə, bax, o sizin deyədiyiniz iclasımızda, yığışmağımızda səbəb oydu ki, bəs bunu biz təqdim eləməliyik. Və təqdim eləməkdən ötürü mütləq kataloqlar, mütləq kitabı albumlar, müəyyən ilmi əsərlər olmalıdır. Lakin bütün bunlarla yanaşı əsas məsələ muzeyin ekspozisiyasıdır. Bilirsiniz ki, bizim muzeyin ekspozisiyası 2004-2007-ci illərdə möhtərəm cənab prezident İlham Əliyevin birbaşa təşəbbüsü və başçılığı deyərdim, nəzarəti ilə bizim muzey yenidən özünün gözəl bir simasını aldı və muzeyin əsas, bu mən deyərdim ki, ekspozisiyası da onda quruldu. Lakin artıq 10 ildən artıq vaxt keçib və sözsüz ki, yeni ekspozisiya
texnologiya dəyişib, interaktiv gücür bir müxtəlif o internet, məsələn, sonra internet olduğuna görə sözsüz ki, virtual muzeylər və s. Yəni, bizim muzey artıq dünya səviyyəli muzeylərə, dünya standartlarına çatmaq üçün sözsüz ki, bizdə bu işlər görülməlidir. Bu işlərin görülməsi də əlbəttə yalnız bizim özümüzdən asılı deyil, bu işlər görmək üçün mütləq bizə əlbəttə dövlətin yardımı olmalıdır. Mən sizə deyim, bu yaxınlarda Rusiyalı kolleqalarımız gəlmişdilər və onlar çox maraqlı bir söz dedilər. Mən onlara danışanda ki, bizim dövlətimiz, cənab prezident bizə çox kömək eləyirdi. Oradan da muzeyə 2-3 dəfə təsəvvür edin ki, muzeyə bu əşyaların, o muzeydə olan köhnəlmiş eksponatların bərpası üçün, yenilərinin alınması üçün bizə böyük maliyyə vasitəti veriblər. Və doğrudan da bu çox, onlar bizə çox belə bir qədər də belə sevindilər ki, yəni sizə belə kömək eləyirlər və belə bir söz deyirdilər ki, əlbəttə deyir, muzeynəyə dəla bez qəsudarstvənə abispiçiniyə abriçon na jalqəyə suçistvavaniyə. Yəni ki, belə bir vəziyyət ancaq o ola bilər ki, yəni birbaşa köməklə, dövlətin dəstəyi ilə. Biz də əlbəttə həm dövlətimizə inanırıq, həm dövlət başçımıza inanırıq. Bilirik ki, bizə bu işdə doğrudan da kömək olunacaq və ekspozisiyamız və muzeyimiz dünya standartları muzeyinə, o standartlarına çatacaq. Və sözsüz ki, bunun biz 100 illik yubileyimizi, mənə elə gəlir ki, necə biz 90 illik yubileyimizi keçirəndə doğrudan da dövlətin birbaşa köməyi ilə biz bu 90 illik yubileyi keçirdik, mən əminəm ki, 100 illik yubileyi də biz belə keçirəcək. Amma əlbəttə bizə də kömək lazımdır, bizə, necə deyərlər, hər barədə dəstək lazımdır. Bu əsasdır. Peki, işiniz uğurlu olsun, Nailə xanım. Çünki çox müqəddəs bir missiyanı daşıyırsınız, işi həyata keçirirsiniz. Bəli. Söhbət bizim tariximizdən gedir. O tarix ki, bax, söhbətiniz zamanında dilə gətirdiniz ki, müəyyən dövrlərdən keçmişik, keşməkeşli zamanlarımız olub. Bugün Azərbaycan özünün çiçəkli dövrünü yaşayır. Günəş Bəli. Kimi dünyaya doğub və istənilən sahədə dünya standartlarına ayaqlaşmağa biz mütləq, çalışırıq. Mütləq. Eyni ilə də bizim Milli Tarix Muzeyimizdə söyləyirsiniz ki, bu da əsas prinsiplərdən, əsas məqsədlərdən biridir. Əsas məqsəddir, bəli. Hələ söhbətə başlayanda Nailə xanım söylədi ki, bəlkə də deyə bilərlər ki, yubiley hələ 2020-ci ildədir. Niyə bu qədər tez başlamısınız? Artıq söhbətindən hamımız başa düşdük ki, nə məqsəd daşıyır və niyə görə bu qədər tez? Çünkü görüləcək işlər çoxdur. Həddindən artıqdır. Bəlkə də mən fikirləşirəm ki, məni bağışlayın. Deməli, mən fikirləşirəm ki, hətta ola bilsin ki, bu müddət bəlkə də azdır. Çünki bəzi elə şeylər var ki, xüsusilə ekspozisiyanın təkmilləşməsi məsələsi var. Bu asan iş deyil. Bu deməli, demək olar ki, radikal şəkildə demək olar başdan ayağa ekspozisiyanı dəyişmək. Bizim fondlarımızda o qədər gözəl material var. Siz bilirsiniz ki, cənab prezidentin birbaşa dəstəyi ilə bu dəqiqə arxeoloji tədqiqatlar nə dərəcədə artıb və bu arxeoloji tədqiqatlar nəticəsində əldə olunmuş çox gözəl maddi dəyərlərimiz var. Onları nümayiş etdirmək lazımdır. Onları əgər fondlarda onlar yatıb qalacaqsa o heç kəsə lazım deyil. Və bunu da mən sizə deyim ki, muzeyimizə gələn hər bir ziyarət bunu doğrudan da əyani olaraq görür və hamının, bəlkə bizim indi nəsə biz fikirləşirik ki, burada bizim nəsə əyrəskiyimiz var, çatışmazımız var. Ancaq bununla belə gələnlər çox razı gedirlər. Çünki onlar tariximizin zənginliyini, tariximizin qədimliyini, bəziləri hətta təəccüb eləyir ki, yəni Azərbaycanın belə bir tarixi varmı? Yəni çoxu inanmır buna. Və bunu gəlib görəndə və bizim də əlbəttə ən vacib vəzifələrimizdən bayaq dediyim kimi keçmişimizi nəinki özümüzə unutdurmamaq, həmçinin keçmişimizi o gələnlərə də demək ki, bax, biz belə olmuşuq bəli. Və biz belə bir xalqıq. Bəli, bəli. Biz belə bir, bu bizim ərazimizdir. Bu bizim, yəni Azərbaycan çoxları bəziləri indi o bir üzdən Iraq tarixçilər qeyd eləyirlər ki, Azərbaycan adlı dövlət ancaq 20-ci ildə Sovetlər yaradıb bunu başlayıqlar. Bunlar hamısı boş şeydir. Getsinlər mənbələrə baxsınlar, getsinlər bu arxeoloji materiala baxsınlar, getsinlər ümumiyyətlə irsimizə baxsınlar. Bəli, bəli. Və görəcəklər ki, Azərbaycan adlı dövlət hələ 2400 il bundan qabaq olub.
Və düzdür, ola bilər müxtəlif dövrlərdə ya o dövlət adı kimi siyasi məfhum olub, bəzi dövrlərdə coğrafi məfhum olub, bəzi dövrlərdə inzibati məfhum olub. Ancaq bununla belə Azərbaycan adlı dövlət artıq neçə min ildir var və bunu biz gələnə də, gedənə də hamısına biz bunu sübut etməyə çalışırıq. Xüsusən bizim turistlərin sayının artdığı bir zamanda, deyil mi? Bilirsiniz, özdə doğrudan, bax, indi turistlərin sayı çox artıb. Siz təsəvvür eləyin, bizim çox problemlərimiz var. Bir problemlərdən də biridir ki, turistlərin sayı artıb, ekskursavodlarımız çatmır. Yəni, bunlara izah eləyənlər çatmır. Artıq biz o gün yığışmışıq və fikirləşdikdə belə bir qərara gəlmişik ki, muzeyin hər bir elmi işçisi ekskursiya hazır olmalıdır. Yəni, bizim cəmisi bir 10-11 nəfər ekskursiyacımız var. Ancaq hər bir elmi işçi ekskursiya hazır olmalıdır ki, istənilən vaxt onları dəvət eləyək və deyək. Əlbəttə, yenə də deyirəm, problemlər çoxdur, amma mən inanıram ki, bu problemlər həll olunacaq. Zamanla həllini tapacaq. Xüsusilə 100 ildə biz mənə elə gəlir ki, layiqli bir şəkildə Azərbaycanın ən gözəl bir muzeyi kimi, ən bir gözəl ilk muzeyi kimi muzeyimizi təqdim eləyəcəyik. Bu bizim arzumuzdur. Bir də ki, bir şey deyim ki, olub bilsin, bəzən deyirlər ki, yubileylərdə kimlərəsə, nə bilim, mükafatlar verilir və s. Heç bir mükafat, bizim ən böyük mükafatımız, muzeyimizi dünya standartları səviyyəsində çatdırmaqdır. Bu bizim ən əsas arzumuz. Nailə xanım, biz sizə dərin təşəkkürümüzü bildiririk. Gəldiyiniz üçün o qədər gözəl söhbət elədiniz ki, valla zövq aldıq sizin söhbətinizdən. Ümid edirik ki, bunu tamaşaçılarımıza da ötürə bildik. Başda siz olmaqla Milli Azərbaycan Tarix Muzeyinin bütün əməkdaşlarını buradan efir vasitəsilə salamlayırıq. Bu müqəddəs işdə sizə uğur, müvəffəqiyyət, özünüzə isə möhkəm can sağlığı diləyirik. Təşəkkür edirik gəldiyiniz üçün. Çox sağ olun. Var olasınız. Çox sağ olun. Əziz tamaşaçılar,